hafta içi Tehran'a yollanan Suren Papikiana İranlı həmkarı Mehmet Reza Ashtianinin verdiyi cavab Ermənistan üçün düşünürük ki, həyəcan siqnalı olmalıdır. Baxaq. Qafqaz regionunun digər tərəflər üçün rəqabət məkanına çevrilməsinə yol vermək olmaz. Təhlükəsizliyin təminini bölgədən kənarda axtarmaq əks nəticə verə bilər. Regionu müəyyən qüvvələrin münaqişə yerinə çevirə və regional sülh və təhlükəsizliyi üçün əlavə problemlər yarada bilər. Açıq görünür ki, İranın müdafiə naziri də Ermənistan həmkarına Qərb ölkələrinin bölgəyə gətirməyin Ermənistana baha başa gələcəyini işarə vurur. Yox, əgər İrəvan hər şeyə rəğmən Moskva və Tehranın maraqlarının əleyhinə addım atarsa və Qərbin regiona xoğulmasına rəvac verərsə, hər memləkətin qısa müddətdən sonra daş dövrünə qayıdacağını indidən təxmin etmək olar. Maraqlıdır ki, bu sadə həqiqəti elə paşinyan da gözəli bilir lakin addımlarından qalmır. Görəsən niyə? Bəzi ekspertlər qeyd ediblər ki, Paşinyanın qərbə yönəlik addımları, o cümlədən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq haqqında bəyanatları qərb dövlətlərindən küllü miqdarda pul qoparmaq üçün düşünülən oyundur. Məsələn, Avrasiya Tədqiqatlar Mərkəzinin rəhbəri, Belarusun tanınmış politoloqu Dmitri Brekovun sözlərinə diqqət edək. Paşinyana onu hakimiyyətə gətirən siyasi qruplarla hesablaşmaq üçün pul lazımdır. Əks təqdirdə onlar birləşərək baş naziri devirə bilərlər. Ermənistan iqtisadiyyatının zəif olması isə Paşinyana küllü miqdarda pul əldə etmə imkanı vermir. O ki, qaldı Azərbaycanın 2020-ci il sentyabrın 27-sində start verdiyi əks hücum əməliyyatlarına ekspert Ermənələrin bu iddialarını raddedir və bildirir ki, Azərbaycan müharibəni öz ərazisində apardığından, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı Ermənistana heç bir kömək göstərə bilməzdi. Beləliklə, məğlub ölkənin hərbi müttəfiqləri ilə bağlı uğursuz qala qurması şübhəsiz regionda balansı poza bilər. Fransanın Ermənistana verdiyi silahlar isə ölkənin təhlükəsizliyinin qorunmasına deyil, Fransa və digər qərb dövlətlərinin Rusiyanın Hay məhkəmətdəki maraqlarının diskreditə edilməsinə gətirib çıxaracaq.